радость ты в душе. Видишь, видишь, знаешь, знаешь, как душа зовет тебя. Что мне делать? Ты ответь мне, когда рядом нет тебя. Без тебя мне в этом мире солнца нет, день от огня. Ты моя любовь, ты радость, потому люблю тебя. Днем и ночью будь со мною, подари мне ты себя. А ты ж машину дочерком баре. Kredit de yoksa nakdı? Kredittir. Təbii ki, 70%-ni vermişəm, 30% qalıb. Yəni, o tam olaraq kredit sayılmır, amma yenə də borcum var. Gözün üstündən qorxmursam, qorxuram, çox qorxuram. Amma əslində, yenə də maşın da almasam, paltar da alsam, yenə də nəfs varsa, olsa olacaq. Ki, ürək təmiz olsun. Səs ürəyim təmiz olsun. Bir də ki, o göz nəfisə çox inanmaq lazım deyil. Əgər onu çox beyninə saldınsa, o həqiqətən insanı tutacaq. Mən demişəm ki, mən öz səsimə çox güvənirəm. Hə, nömrə 1-əm düz deyil, biraz belə bir söz demişəm. Amma bu o demək deyil ki, bu. Nömrə 1 niyə doğmayasan ki? Düzdür, niyə doğmuyum? Gənclər arasında mən özümü nömrə 1 sayıram. Niyə gənclər arasında? Bəlkə elə bəzi bu qədər reklamlı olan müğənnilər. Bəzi sənətkarlardan, sənətkarları, yəni bizdən çox yaşlı, yaşca böyük olan insanlar çıxmaq şərti ilə çoxlarından özümü nömrə 1 sayıram. Niyə gözü götürməyənlərin çoxdur, Aytaç? Nə bilim, yəqin ki, elə buna görə. Yoxuzum, gəl yandırıb yaxmaq. İmkan vermirəm də, bax, oxuyuram, danışıram. Nə oldu bir mənə, gözəl geçək qızam. Geyinirəm, keçinirəm, maşallah, maşallah. Heç nə demirəm, sadəcə insanlar, tamaşaçılar özləri görsünlər, yəni bizə baxan insanlar özləri. Bəlkə də indi bundan sonra bizə baxacaqlar, bəzi insanlar olacaq. Mən çox söz deyə bilərəm, amma elə insanlar var ki, onların da zövqüncə ola bilməyim də. Bəlkə baxıb deyəcəklər, bu xanım necə özündən razıdır. Знаешь, знаешь, как душа зовёт тебя. Что мне делать, ты ответь мне, когда рядом нет. Necə belə yekə-yekə danışın? Əsində razıdır, yoxsa yox? Özümdən razıyam, bir andan narazıyam ki, özümdən razıyam. Bir andan razıyam ki, özümdən narazıyam. Buradan o sənin o gecələr yata bilməyən, sənin belə paxılığını çəkənlərə nə demək istəyərsən? Buradan həmin o insanlara demək istəyirəm ki, bundan sonra gecələr vəbşə yata bilməyəcəksiniz. Bundan sonra hələ məndən elə şeylər eşidəcəksiniz ki, hər gün qarnımızda uğurtlar var, çıxacaq ortalığa. Yəni, gedin biraz istirahət edin. Biraz yay gəlir, yaz gəlir, biraz yaxşı nəfəs alın. Bəs dəbəyim, mənim paxıllığımı çəkdiniz. Aytaç, yeni nə işlərim var? Nə layihələrə, nə kliplər? Yeni təzə mahnı yazdırmışam. Təzə mahnı, sözləri də, musiqisi də mənə aiddir. Mahnı çox qəribə bir mahnıdır, onu inşallah bu yaxınlarda sizlərə təqdim edəcəm. Aytaç, bilməm, pis sual vermək istəyirəm. Şəxsi həyatında kim var? Ümumiyyətlə, mən şəxsi həyatım haqqında danışmaq istəmirəm. Aytaç, hal-hazırda kimlən işləyirsən? Heç işləmişəm ki, ziyanda çəkim. Məncə danışanlar kimdir? Var, söhbətlər yarandı, ona görə mən bu prodüsor anlarım. İstəyərdim konkret ad çəkəsən? Çəkməyim. Allaha bıraxın, kim nə eləyir, öz nə eləyir, mən eləmir ki. Mən itirəm, itirdi artıq, belə deyərdim. Ümumiyyətlə, bu yaxınlarda çox mən haqqımda dedilər ki, prodüsor nə işləyir. Mən ümumiyyətlə, belə bir xüsusi bir prodüsorum yoxdur. Yəni, çünki heç kimə inanmıram. İndi hər şey, çoxu yalandan işlər görürlər, yalandan vədlər verirlər. Ona görə mənə yaxın olan, ən yaxın olan 10 illi rəfiqəm var. Yəni, bilən də bilir ki, mənim menicerim, yəni köməkçim odur. Nigar xanımdır, yəni bütün işlərimə o baxır. Musiqi işlərimə də ki, təbii ki, hamı bilir ki, Bahadur Qasımlı ilə işləyirəm. Təzə nə yeniliklərim? Təzə ancaq bir o ola bilər ki, gözəl ifalar, inşallah. Qabaqda yay gəlir, indi yayla bağlı daha ritmik mahnılar yazdıracam.
İnşallah daha bir sürprizim olacaq, konsertim olacaq Allah qoysa, amma deməyəcəm harada olacaq o konsert. Biz ora dəvətliyik. Siz ora dəvətlisiniz inşallah. Gecə yata bilməyənlər biraz da yuxusuz qalacaq bundan sonra. Yenə də təşəkkürümüzü bildiririk Aytaç. Həmişə yəni belə güləriz o. Çox sağ ol. Mən də sizin verilişə uğurlar diləyirəm. Daha çox baxımlı olsun deyirəm. Daha çox reytingli olsun deyirəm. İnşallah mənim ayağımda sizin verilişə düşərli olsun. Başqa nə deyim?